Halk artisti Frəngiz Mütəllimova Show ATV proqramında qonaq olub. Bir qaz xəbər verir ki, sənətçi beyin əməliyyatı keçirməmişdən öncə yaşadıqlarından söz açıb. Mənə söyləmişdilər ki, tam yaddaşını itirə, arabaya məhkum ola, hərəkətsizə qala bilərsən. Ən böyük riskə gedib əməliyyat olunmalıydım. Beynimdə şişi götürəcəkləri aparat da yox idi. Qardaşım təzə ürək əməliyyatı olunmuşdu. Yaşar Nuri Telman Adıgözəlov rəhmətə getdi. Stres yaşadım. Qərar verməli idim ki, ya qalmalıyam, ya getməliyəm. Həkim dedi ki, 3 saatdan sonra da ölə bilərsən. 80 yaşında da buna zəmanət vermirəm. Artıq beynin qanayır. Aktrisanın səhnəyə son dəfə çıxışı nə deməkdir? Mənə elə güllər gətirib qoyurdular, amma heç biri gözümdə deyildi. Səhnəyə zala döndüm. Elə baxdım ki, onu heç kim hiss etmədi. Fikirləşdim ki, görəsən mən bir də nəinki teatra, Azərbaycana qayıda biləcəyəmmi? Allah özü mənə elə yol astı ki, Türkiyəli həkim dedi ki, onun əməliyyat pulunu götürürəm. Bu əməliyyat çox bahadır. Bütün hər şeyi ödədik, həkimə çatan pulu ödəmədik. İstəmədi. Gələndən 2 ay sonra açıqlama verdim. Bəziləri dedi ki, şoidir. Həkim dedi, əlini qaldır, qaldırdım. Amma ayaqlarımı tərpənmədi. Həkimə dedim ki, narahat olmayın, mən yeriyəcəyim.